Azerbaycan ordusu artık 3 yıl bundan evvelki ordu değil. O müzeffer oldu olmasına bakmayarak biz çok gelişmiş bir ordu hisseleri yaratabilmişiz. Münakişe bölgesinde, Hadrut başta olmakla münakişe bölgesinde bizim komando birliklerimiz var ki bu devre her biri hazır vaziyette, hem de ideoloji hazır vaziyette kan kendine girmeye hesret çekirler. Yerlerden, bölgelerden, hattlardan kohum kardeş var askerlikte, ordu hissesinde, zabit heyetinde. Aldığımız malumatların hamısı ondan ibaretti ki Azerbaycan ordusu Azerbaycan torpaqlarında onun devletimizin suveren haklarını, bayrağımızı dikertmek için Ali Başkomandan'dan vur emri gözlüyor, derhal emir gözlüyor. Ve bunun olması için de açık şekilde yine deyirəm, peşekarlar dua edirlər ki, elə bu olsun canımız ve Azerbaycan'ın canı bu belalardan kurtulsun. Ama biz burada da dediğimiz kimi Azerbaycan olarak status quo'nun değişmesini istemirik. Biz müharibə olsun istemirik. Seçim ermənilərindir. O torpaqlarda bizim suveren haqqımızı bərpa etməlidirlər. Seçim ermənilərindir. Zəngəzur dəhlizini verməlidirlər. Ya zorla, ya xoşla. Seçim ermənilərindir. Sülh müqaviləsini imzalamalıdırlar. Ya 20-ci il noyabra qədər iki modeldə, hər bir uçaqlarla, yaxud xoşluqla. Hər eskalasiyadan sonra, hər qarşı durmadan sonra bundan əvvəl 3 il ərzində bir neçə dəfə belə bir gərgin situasiya olub. Səviyyə bu qədər olmayıb. Miyaz sərhədlər boyunca fransızlar o qırmızı xəritəni, qırmızı təhlükə xəritəsini təsadüfi yaymayıb. Bütün sərhədlərimiz boyunca bizim demək, qarşı durma var. Hər tərəf açıq şəkildə bunu bilmək yoxdur ki, ermənilər də ordu hissələrini yığırlar sərhəddə, bizimkilər də yığır. Ermənilər ideologiyanı ona aparırlar ki, arsaqda genosiddir və Azərbaycan sərhədləri yarıb keçmək istəyir. Azərbaycan da o ideologiyanı gerçək bir xəttə aparır ki, Qarabağ Azərbaycan da Azərbaycan dövlətinin bütün qaydaları o ərazidə təmin olunmalıdır və eyni zamanda da Ermənistan imzaladığı bəyanatı sülh müqaviləsinə keçirməlidir. Qarşı durmalar var. Bizim istədiyimiz odur ki, bundan əvvəlki qarşı durma və eskalasiyalarda olduğu kimi, sentyabrın ötən 13-14-də olduğu kimi, hər toqquşmadan sonra Ermənistan bir addım geri çəkilib. Hər toqquşmadan sonra biz gətirib sərhəd buraxılış məntəqəsi qoya bilmişik. Hər toqquşmadan sonra bir nəticədə ondan ibarət ki, biz Laçın yoluna nəzarət eləyə bilirik. Yəni, bu cür gərginliklərdə hər dəfə Ermənistan ona görə geri çəkilib ki, bir, beynəlxalq dəstəyi istədiyi şəkildə ala bilməyib. İki, Rusiyadan dəstəyi və sülh məramlı kontingentdən dəstəyi müəyyən mərhələdən sonra açıq şəkildə tərəfinə çəkə bilməyib. Ruslar bir yerə qədər onlara əməkdaşlıq edirlər, gizlində silahlandırırlar. Amma məsələ açığa gələndə Türkiyə ilə münasibət var, Azərbaycan ilə münasibət var, eləyə bilmirlər. Üç, hal-hazırda erməni ordusu o vəziyyətdə deyir ki, açıq döyüşə girsin və bu Azərbaycana hər hansı bir revanş deməli, prosesi yaşatsın. Dördüncü də ondan ibarətdir ki, bütün mötəbər platformalar bölgədə sülh istəyir. İrandan və Fransadan başqa heç kim bölgədə, bir də Ermənistanın özündən, üç dövlət, İran, Fransa, Ermənistan, bölgədə status quo-nun dəyişməsini istəyən üç dövlətdir. Çünki ikisinə orada pay yoxdur, iştirak eləyə bilmirlər və hər hansı bir oyunçu deyirlər. Ermənistan da bu vəziyyətlə barışmaq istəmir, sülh müqaviləsi imzalamaq istəmir. Yekunlaşdırıram bu bölümü. Məsələnin mahiyyəti ondan ibarətdir ki, Ermənistan bu dəfə geriyə çəkilsə və Azərbaycan bu situasiyada hərbi əməliyyatları əl atmadan Ermənistanı geri 30-dura bilsə, bu ilin sonlarında, noyabr, dekabr ayında sülh müqaviləsi imzalanacaq. Bax, məsələ bunun başında.